Salam, mən bağlı Seymour İqtisai Zonların İnkişaf Agentliyi nəzdində peşə təhsil mərkəzində istehsal təlim ustası vəzifəsində çalışıram. Hal-hazırda təhsil mərkəzimizdə 14 ixtisas üzrə peşəkar kadr hazırlığı həyata keçirilir. Efficient Challenge elektrikli avtomobillər yarışmasına qatılmaqda əsas məqsədimiz tələbələrin yüksək iqtisadi kadr kimi formalaşması və onların istehsal və xidmət sahələrinə marağının artırılmasıdır. Mən Məmmədzadə Elton, Elektrik Mühəndisliyi qrupunun tələbəsiyəm. Elektromobilin elektrik sxeminin yığılmasına kömək edəcəyəm. Mən İbrahimə Sonaq Qraf dizaynı qrupunun tələbəsiyəm. Komandamızın fəaliyyətinin sosial media şəkildəndirilməsinə dəstək olacağam. Mən Fuad Talıbov avtomatika qrupunun tələbəsiyəm. Elektromobil avtomatik sxemin yığılmasında dəstək göstərəcəm. Mən Səfərlə Fətimə proqramlı idarə olunan sənaye bandaqlar qrupunda təhsil alıram. Komandamızda elektromobilin CAD proqramları ilə dizaynda dəstək olacağam. Mən Güləvə Əmin sənədə qoşdurma işləri üzrə usta qrupunun tələbəsiyəm. Elektromobilin qaynaq işlərində öz komandamıza dəstək olacağam. 1-ci yarışmada Zəfər komandamızın Buta elektromobili 250 komanda arasında 1-ci yerə yüksəlmişdir. Son olaraq Azərbaycandan gələn ekibin adı zafer. Evet, zafer ekibi. Bu bizim hedefimiz, iç yerlərə nail olmaq.